Ermənistanın Müdafiə Nazirliyi peşəkar ordu sisteminə keçməyə hazırlaşır. Azadlıq Radiosu erməni xidmətini yazdığına görə nazirlik hərbçiləri həvəsləndirmək üçün qiymətləndirmə yolu ilə maaşları iki dəfə, bəzi hallarda isə 80%-ə qədər artırmaq fikrindədir. Müdafiə Naziri Süreyya Papikyanın sözlərinə görə artıq müqavilə ilə xidmət etmək istəyən hərbçilər bunun üçün təlimlərə başlayıblar. Qiymətləndirmə zamanı hərbçilərin fiziki və döyüş hazırlığı, peşə və xidməti vəzifələri üzrə bilikləri yoxlanılacaq. Artıq son bir neçə ayda ordudakı motivasiyanı, insanların necə məşq etdiyini və necə formaya düşdüyünü görə bilərsiniz. Bunu hər vasitə ilə təşviq etmək və hərbi hazırlıq səviyyəsini hər vasitə ilə artırmaq lazımdır. Azadlıq Radiosunun erməni xidməti yazır ki, parlament hərbi qulluqçuların qiymətləndirilməsi ilə bağlı qanunvericiliyə düzəlişləri artıq birinci oxunuşda qəbul edib. Parlamentdəki Müdafiə Komitəsi isə dekabrın 1-də keçirilən iclasında paketin ikinci oxunuşda da tam şəkildə qəbul edilməsinə müsbət rəy verib. Süreyya Papikyanın sözlərinə görə bu dəyişiklik peşəkar orduya keçiddə mühüm rol oynayacaq. O deyib ki, müqavilə əsasında xidmət edən hərbi qulluqçular üç il ərzində könüllülük əsasında attestasiyadan keçə və əlavə ödənişlər ala bilərlər. Amma o qeyd edib ki, əgər hərbiçi bu müddət ərzində könüllü olaraq qiymətləndirmədən keçməsə, üç ildən sonra müqavilə yenilənməyəcək. Əsgər yaxşı döyüşəndə, xidməti vəzifəsini yaxşı yerinə yetirəndə və qanun çərçivəsində fəaliyyət göstərəndə yaxşı əsgər olur. Mənim yaxşı əsgər anlayışım budur. Biz vaxt veririk və hesab edirəm ki, 3 il insanın öz peşəkarlığı, fiziki və döyüş hazırlığı üzərində işləməsi, dəyişməsi və ondan gözlənilən tələbə cavab verməsi üçün kifayətdir. Yevqa en pahancarkin. Parlamentdəki müxalif Ermənistan fraksiyasının üzvü Qeqam Manukyansı deyib ki, əgər yüzlərlə hərbisi qiymətləndirmənin nəticələri ilə razılaşmayıb rəhbərliyə, sonra isə məhkəməyə üst tutsa, onda bu proses 7-8 il vaxt apara bilər. Nazirlik bunu nəzərə alıbmı? Müdafiə Naziri Papikyansa ona belə cavab verib. Əvvəla bütün proses videoya çəkiləcək. Hökumətin qərarına əsasən biz qiymətləndirmə prosedurunu təqdim edəndə bu barədə ətraflı məlumat verəcəyik. Bütün proses lentə alınacaq. Nəzəri biliklərin bir hissəsi isə kompüter tərəfindən seçilmiş və yoxlanıla bilən qarışıq suallardan ibarətdir. Yəni, orada ekspertlərə ehtiyac olacaq. Mürəkkəb bir şey yoxdur. Kiminsə testdən keçib keçmədiyini özü görəcək. Manukyan deyib ki, Müdafiə Nazirliyi son bir ildə orduda islahatlarla bağlı qanunvericilikdə ciddi dəyişikliklər eləyib. Amma müdafiə konsepsiyası hələ də havadadır və nazir fevralda sənədə yenidən baxılacağını vəd eləmişdi. Papikyan isə deyib ki, konsepsiya hazırdır və yaxın vaxtlarda hökumətin iclasına təqdim olunacaq. Azadlıq Radiosunun erməni xidməti yazır ki, parlamentdəki Müdafiə Komitəsi hökumətin təklif etdiyi digər proqrama, Vətənin müdafiəçisi proqramına da müsbət rəy verib. Bu proqrama əsasən 18 yaşlı əsgər də müqavilə əsasında peşəkar hərbi qulluqçu ola bilər. Belə ki, 6 aylıq xidmətdən sonra sıravi əsgər 5 illik müqaviləli xidmətə keçə biləcək və ayda təxminən 1000 dollara yaxın maaş alacaq. Həmin hərbiçi 5 illik müqaviləsi başa çatdıqdan sonra ordudan getmək istəyərsə, ona 13 min dollar ödəniş edilir. Yox, əgər xidmətdə davam edərsə, 13 min dollar. Üstündə də Yerevanda ev verirlər. Azadlıq Radiosu erməni xidmətinin məlumatına görə, hər iki dəyişiklik gələn həftə parlamentin müzakirəsinə çıxarılmalıdır.